Bakının Xəzər rayonunda piyadanın xəsarət alması ilə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Oxuaz xəbər verir ki, qəza Binə qəsəbəsində qeydə alınıb. Minik avtomobili Sütçülü Savxozu yaşayış massivində 1949-cu il təvəllüdlü Abdullayev Səxavət İbadullah oğlunu vuraraq ağır xəsarət yetirib. Evlərinin yaxınlığında xəsarət alan yaralı dərhal xəstəxanaya yerləşdirilib. Abdullayevə hər iki ayağın sınığı diaqnozu qoyulub. Hadisə ilə əlaqədar araşdırma aparılır.